Vətəndaş bizə müraciət edib, şikayət edib ki, mənim illər öncə Masazır ərazisində bir torpaq sahəm var. Çıxarışlı, sənədli, sönədli mənə məxsus ərazidir. Mən sadəcə ora gedib gəlmirdim, maraqlanmırdım. Böyük bir ərazidir də, yəni çox böyük bir ərazidir. Ərazi mənimdir. Sənədini çıxarmışam. Günlərin bir günü gedib ora ki, nə görüb? Görüb ki, həmin torpaqda realtorlar, maklerlər əməlli başlı ev tikib, cəmaata satıblar. Üstəlik o evə də sənəd dalıblar, kommunalına kimi çəkiblər həmin evlərin. Yəni, halbuki sənədsiz evlərə heç kommunal çəkilmir. Onu aldığıma baxmayaraq, qanunsuz tikinti işləri gedik, balaca evlər tikilib satılıb. Yəni, biz onu da aldıqdığımız zaman gedib baxış keçirməmişdik, amma bir neçə aydan sonra bizə məlumat gəldi ki, o da qanunsuz tikinti gedib. Dövlət qurumlarına da şikayət etdiyimizə baxmayaraq, hələ də o da tikinti davam edir. Bura Abşeron rayonu Masazır kəndi, dəqiq ünvanı bəlli olmayan ərazidir. Vətəndaş iddia edir ki, onun təxminən 3 il əvvəl aldığı 4 hektar ərazini hansısa işbazlar zəbt edərək belə bir mərtəbəli fərdi evlər tikirlər, vətəndaşlara satırlar. Torpaq 2021-ci ildə mülkiyyətə verilib və bu torpaq sahəsinin xüsusi mülkiyyətdə olmasına da reyestrdən çıxarış da var. Vətəndaşların hüquqi savadının az olmağından istifadə edərək həmin torpaq sahələrini özlərinə məxsus torpaq sahəsi kimi qeyd etməklə hissələrə bölüb bir mərtəbəli fərdi yaşayış evləri tikərək vətəndaşlara müəyyən pul müqabilində satırlar. Evi kimdən aldınız? Xəyal müəllimdən. Evin çıxarışı sənədi var mı? Yox, onun bizdə yoxdur. Nə deyirlər, olacaq mı? Olacaq. Bir belə bina tikiblər, olmayacaq yəni. Anladılar deyirsən bizi. Nə qədər pul verdiniz bu evi alanda? Hələ aylıq veririk biz. Nə qədər? Aylıq 500 manat. İki nə qədər vermişsiniz? 15 min. Demək olar, elə bizim mülkiyyətimizə keçən gündən bu ərazidə qanunsuz tikinti işləri həyata keçirilir. Mövcud qanunvericiliyin tələblərinə əsasən qanunsuz inşa olunmuş tikintilərə kommunal xidmətlərin göstərilməsi qadağan edilmişdir. Buna baxmayaraq, aidiyyəti kommunal xidmətlər bu qanunsuz inşa olunmuş ərazilərə sayğaclaşdırma işlərini həyata keçirərək vətəndaşlarda bu təəssürat yaratmışlar ki, həmin ərazilərdə məskunlaşma qanuni formada həyata keçirilmişdir. Biz ümumilikdə bu ərazidə 2020-ci ildən tikinti aparıq. Yəni bir neçə nəfər fərdi şəkildə həyat evləri tikirib, müqavilə əsasında, notarial qaydada işləri həyata keçirir. 2023-cü ilin sentyabrında bizə məlum oldu ki, bizə satılan 4 hektar torpaqlara məxsusdur, bəli, bugünkü gündə. Sözü gedən ərazidə evlərin tikintisini həyata keçirən şirkətin nümayəndəsi deyir ki, onlar torpağı 2021-ci ildə Şahin İlyasov ad soyadlı şəxsdən alıblar. Həmin şəxs də sonradan bunların xəbəri olmadan 4 hektar ərazini Allahverdi Axundova satıb. Qarşı tərəflə olan arasında hansısa məsələyə görə bizdən xəbərsiz, yəni torpaq keçib onların adına. Bizi aldadan şəxs Şahin İlyasovdur. Burada artıq 80 ailə yaşaya-yaşaya evlərin altı digər qarşı tərəfə satılıb. Şahin İlyasovla əlaqə saxlamaqsa mümkün olmadı. Abşeron rayon icra hakimiyyətindən isə bildirildi ki, məsələ araşdırılacaq və məlumat veriləcək. Çox qəribədir. Neynəsin vətəndaşlar burada? Ev alıblar, aldanıblar, inanıblar, pul ödəyirlər. Ayda 500 manat. İlkin ödəniş kimi 15 min pul veriblər. Orada onlara ev satılıb. Bunlar nə bilsin ki, bu ev əslində evin tikildiyi torpaq sahəsi qanuni surətdə başqasına məxsusdur. Yəni orada qanunsuz tikili inşa olunub. Belə çıxır.